Bərdənin Gərəmə kəndi meşəsində Fövqəladə Hallar və Daxili İşlər Nazirlikləri yay mövsümündə taxıl sahələrində yanğın təhlükəsizliyinə dair maarifləndirmə tədbiri keçirib. Məqsəd meşə, əkin və biçilmiş taxıl sahələrində yanğınlara qarşı qabaqlayıcı tədbirlərin səmərəliliyini artırmaq, eləcə də qarşılıqlı fəaliyyətə təşkil etməkdir. Bildirilib ki, biçilmiş taxıl sahələrinin yandırılması qadağandır və buna görə taxıl sahəsinin sahibi məsuliyyət daşıyır. Eyni zamanda xüsusi vurğulanıb ki, yanğın təhlükəsizliyi qaydalarına riayət etmək hər bir vətəndaşın borcudur. Sonda iştirakçılara texnika vasitəsilə əkin sahəsinin biçilməsi, biçilmiş əkin sahəsi ilə meşə sahəsi arasında şumlama yolu təhlükəsizlik zolağının yaradılması əyani şəkildə nümayiş etdirilib. İstənilən fəsildə meşələrdə yanğınların baş verməsi aktualdır. Və xüsusi olaraq meşə sahələri, meşə təsərrüfatının bu istiqamətdə aidiyyəti şəxslərinin daim diqqət mərkəzində olmalı məsələlərdən biri də könüllü yanğın drujinalarının sadəcə formal xarakter daşımamaları, onların aidiyyəti üzrə fəaliyyət istiqamətlərinin necə tənzimlənməsi daim diqqət mərkəzində olmalıdır.